Hətta yuxudaykən belə pul qazana biləcəyinizi bilirdiniz. Belə bir şey həqiqətən də mümkündür və bir çox insan buna pasiv gəlir deyir. Yəni, heç bir əlavə əmək sərf eləmədən pul qazanmaq. Burada artıq bir sistem qurursunuz və pul sizin üçün işləməyə başlayır. Bu videoda bəhs edəcəyim pasiv gəlir yöntəmi isə e-kitab satmaqdır. Və yaxud elektron materiallar satmaqdır. Buna kurslar, elektron əsərlər və başqa dijital məhsullar misal ola bilər. İndi də gəlin buna daha yaxından və addım-addım nəzər salaq. Etməli olduğumuz ilk şey təbii ki, bilik və bacarıqlara sahib olmaqdır. Çünki bu cür kursları çıxarmaq və kitabları yazmaq üçün müəyyən bir biliklərə ehtiyacımız var. Bunları istədiyiniz cür öyrənə bilərsiniz, ya kurs alarsınız, ya özünüz birbaşa sınaqdan keçirərsiniz. Nəticədə bilik və bacarıqlara sahib olmadan heç bir kitab yazmaq və yaxud kurs çıxarmaq mümkün deyil. Bu biliklər müxtəlif sahədə ola bilər, məsələn, grafik dizayn, rəqəmsal marketing, e-ticarət və istənilən sahədə ola bilər. Sadəcə, həmin sahədə yetərincə praktikaya və biliklərə ehtiyacınız var. Əslində, mənə qalsa insanları bu hissədə ikiyə ayırmaq lazımdır. Birincisi, sonradan bilik bacarıqlara sahib olan insanlar, ikincisi isə anadan gəlmə bilik bacarıqlara sahib olan insanlar. İndi də gəlin elə bu cür insanlar hansı yolları keçməlidir bir-bir nəzər salaq. Əvvəlcə birincidən başlayaq, yəni elektron kitab və yaxud kurs çıxarmaq üçün hər hansı bilik bacarıqlara sahib olmalısınız. Qeyd elədiyim kimi bu, digital marketing, grafik dizayn, video montaj, trading, e-ticarət və başqa istənilən sahədə ola bilər. Əsas odur ki, verəcəyiniz məlumatlar insanlar üçün faydalı olsun. Bu cür bacarıqlara sahib olduqdan sonra edəcəyiniz tək şey biliklərinizi və yaxud insanlara göstərmək istədiklərinizi kitab halında çıxarmaqdır. Təbii ki, burada seçim sizə qalıb, istəsəz kitab halında çıxara bilərsiniz, istəsəz də video və yaxud audio təlimlər çıxarda bilərsiniz. Burada ən önəmli məqam isə keçdiyimiz yolu paylaşmaqdır. Yəni, bütün sosial media hesablarında və yaxud başqa yerlərdə qarşılaşdığımız problemləri, etdiyimiz həlləri, keçdiyimiz təcrübələri paylaşmalıyıq. Çünki ən sonda biz yetərincə bilik bacarıqlara sahib olanda və hər hansı dijital bir məhsul çıxarıb paylaşanda artıq bizim bu işləri necə gördüyümüzü bilməyən insanlar olacaq və bizə güvənməyən insanlar olacaq. Ona görə də onları satmaq, məhsullarımızı satmaq daha da çətinləşəcək. Ona görə də bayaq qeyd elədiyim hər iki halda, yəni istər sonradan bilik bacarıqları yiyələnin, istərsə də anadan gəlmə bilik bacarıqlara sahib olun, məsələn yazıcılıq və yaxud şairlik kimi, burada istənilən təcrübələrinizi, biliklərinizi, bacarıqlarınızı hər yerdə paylaşmalısınız ki, ətrafınızda bununla maraqlı insanlar toplansın və sonda da bir məhsul çıxaranda artıq həmin məhsulun ilk alıcıları elə ətrafınızdakı insanlar olacaq. Biz öz təcrübələrimizi və problemlərimizi paylaşdıqsa, artıq ətrafımızda həmin insanlar toplaşmağa çalışacaq. Yəni, məsələn, e-ticarətlə bağlı paylaşımlar edirsə, e-ticarətlə maraqlı insanlar toplaşacaq ətrafımıza ya da digital marketing, dizayn və s. Artıq bu insanlar toplaşdıqdan sonra biz gələcəkdə bir məhsul çıxaranda elə onun ilk alıcıları həmin insanlar olacaq və həmin insanlar ilk məhsula maraqlı insanlar olacaqlar. Daha sonra həmin insanlar həmin məhsulları başqa dostlarına tövsiyə edə bilərlər və artıq digital marketing vasitələrinə az ehtiyacımız olacaq. Məsələn, pullu reklamlar kimi. Əgər bunu eləməsək, sonda bir məhsul çıxardıqda məhsulumuzu məcburuq ki, pul verərək, reklamlar eləyərək insanların önünə çıxaraq. Və burada da bir problem var ki, insanlar bizi tanımadığı üçün bizə güvənməyəcək və məhsulumuzu almaqda da tərəddüd edəcəklər. Ona görə də hər halda, əvvəl dediyim, proseduru paylaşmaq və təcrübənizi paylaşmaq ən yaxşı üsuldur. Yəni, bir sözlə nə ilə məşğulsunuzsa onu da paylaşın. Yetər səviyyə çatdıqdan sonra edəcəyimiz şey təbii ki, məhsul yaratmaqdır. Bu, elektron kitab və yaxud video təlim, audio təlim ola bilər. Elektron kitab çıxarmaq istəyirsinizsə, çox peşəkar bir kitab dizaynına ehtiyacınız yoxdur. Sadəcə lazımlı və yararlı olan məlumatları müəyyən bir faylda toplayın, məsələn, Word faylı ola bilər, daha sonra onu PDF halında saxlayın. Təbii ki, insanlar burada kitabınızın dizaynına, görünüşünə yox, içindəki məlumatlara görə pul verəcəklər. Örtük şəklini isə Canva-da sadə bir dizayn edərək hazırlaya bilərsiniz. Məhsulunuz hazır olduqdan sonra artıq bilik və təcrübələrinizlə yaratdığınız bir kitabınız olmuş olur. Və məsələ həmin kitabı satmaqdadır. Bayaq qeyd elədiyim kimi ilk alıcılar ətrafınızdakı insanlar olacaq və həmin insanlar sizin işlərinizə, sizin biliklərinizə daha maraqlı olurlar. Təbii bu insanlara satış elədikdən sonra artıq növbəti işiniz həmin məhsulları başqa insanlara satmaqdır. Bunun üçün də müxtəlif vasitələrdən istifadə etmək olar, məsələn pullu reklamlar ya da başqa Instagram səhifələrindəki reklamlar kimi. Çox zaman bu cür dijital məhsulları Shopier saytı vasitəsilə çıxarırlar. Məsələn, hər hansı kurs və yaxud elektron kitab. Burada müştərilər məhsulun şəklini, açıqlamasını görə bilər, qiymətini görə bilər, hətta ödəniş elədikdən sonra birbaşa məhsulu əldə edə bilərlər. Yəni, əsl yuxudaykən pul qazanmaq buna deyilir. Məsələn, siz məhsulu işləmişsiniz, artıq müştəri məhsulu aldıqda sizə pul gəlir və avtomatik müştəriyə həmin məhsul getmiş olur. Səhər durub həmin məhsulu müştəriyə göndərmək üçün əziyyət çəkmirsiniz. Əgər Shopier saytı açmaq, ödəmə və başqa işlərlə özünüzü yormaq istəmirsinizsə, həmin insanları birbaşa başqa bir səhifəyə və yaxud WhatsApp nömrəsinə yönləndirə bilərsiniz. Burada həmin insanlara önəmli məlumatları verin, qiymətini bildirin və ödəniş elədikdən sonra məhsulları ona göndərin. Təbii ki, burada biraz daha vaxt ayırmalı olacaqsınız.
İndi isə gələk ikinci tip, yəni andan gəlmə bəzi bacarıqlara sahib olan insanlar. Burada bayaq qeyd etdiyim kimi, növündən asılı olmayaraq bütün bilik bacarıqlarınızı paylaşmalısınız. Əgər şeir yazma kimi bir qabiliyyətiniz varsa, Instagramda bir səhifə açın və həmin səhifə daxilində öz şeirlərinizi paylaşın. Üstəlik müxtəlif musiqili videolar hazırlaya bilərsiniz. Və artıq ətrafınızda kütlə topladıqdan sonra həmin şeirlərinizi və yaxud yeni şeirlərinizi ümumi bir kitab alına çıxaraq paylaşa bilərsiniz. Burada kitabı hazırlamaq və satmaq üçün də əvvəl qeyd etdiyim yöntəmlərdən istifadə etməyiniz mümkündür. Və sonda bir şey də demək istəyirəm ki, heç vaxt yaxşı və yaxud yetərli olmadığınız bir mövzuda bir məhsul satmağa çalışmayın. Məsələn, e-kitab və yaxud kurs satmayın. Çünki həmin satdığınız məhsulların insanlara xeyri olmayacaqsa, həmin insanların haqqına girmiş olursunuz. Üstəlik, unutmayın ki, gələcəkdə yatarkən belə pul qazanmaq üçün bu günlərdə yatmamanız məsləhətdir. Ümid edirəm ki, anlada bildim. Növbəti videolarda görüşənə dək, hələlik.